faktlar və məqamlar çoxdur. Siz yazmağınıza davam edin əziz dinləyicilər. Bir də ki, Fərdi bəy, kommunal məsələlərinə istəyirəm toxunaq. Bax, son yağışlardan sonra bir çox yeri su bastı. Yəni dəyər belə yerlərdən torpaq almağa yoxsa necə? Burada artıq yəni fərdi bir məsələdir. Yəni ki, burada artıq bu qiymət bir qiymət məsələsi xüsusi rol oynayır. Yəni xüsusi rol oynayır. Sadəcə yəni bu torpaq alışı zamanı, yəni ki, burada indi əgər çıxarışda yazılırsa ki, elektrik, qaz, yəni bu texniki pasportda yazılırsa ki, elektrik, qaz, su, yəni yenə də hər ehtimala hüquqi bir yoxlanış olmalıdır. Həmin o orada yoxlanmalıdır. Yəni elektrik dirəkləri hansı metr məsafədəndir? Suda, yəni bu su məsələsində artezyan icazə varmı? Və yaxud həmin ərazidə kanalizasiya xətləri varmı? Bu məsələlər məsəl üçün tutaq ki, bir çox adam torpaq sahəsi alır, heç orada qaz xətti olmur. Deyir ki, mən torpaq sahəsini alım, daha sonra qaz çəkiləcək. Amma elə olur ki, əksər vaxt həm sonradan gözləməli olurlar. Yəni hətta xeyli vaxt gözləyirlər, xeyli vaxt gözləyirlər. Gəlin bu barədə ətraflı danışarıq. Çünki hal-hazırda bizim dinləyicimiz xəttədir. Alo demək istəyir. Aytan xanım, hər vaxtınız